Pandemiyadan zərər çəkən sahələrdə iş yerlərinin sayının azaldılmasının qarşısının alınması məqsədilə əmək müqaviləsi əsasında çalışan muzlu işçilərin əmək haqqının müəyyən hissəsinin ödənilməsi mexanizmi hazırlanıb. Ödənmələrin bu həftə ərzində həyata keçirilməsi ilə başlanacaq. Əmək və əhalinin sosial müdafiəsi Nazirliyi işsiz statusunun kimlərə daxil olunmayacağı məsələsinə aydınlıq gətirib. Nazirliyin İqtisadiyyatla Əlaqələr şöbəsinin rəhbəri Fazil Talıbov bildirib ki, muzlu Yəni əbək eləcə də mülki hüquqi xarakterli xidməti müqavilələrlə işləyənlər, sahibkarlar, mülkiyyətində kənd təsərrüfatına yararlı torpaq payı olanlar, ailə kəndli təsərrüfatının üzvləri, əyani təhsil alan tələbələr və digərləri məşğul şəxs sayıldığından işsiz kimi qeydiyyata alına bilməzlər. Ona görə də bu kateqoriyadan olan vətəndaşlar işsiz şəxs kimi qeydiyyata alınmaq üçün müraciət etməməlidirlər. İşsiz kimi qeydiyyata alınan şəxslərdən isə hazırda dövlətdən sosial ödəniş, ümumanlı sosial yardım, pensiya, təqaüd, muavinət və s. alanlara birdəfəlik ödəniş verilməyəcək. Birdəfəlik ödəniş məşğulluq mərkəzlərində qeydiyyatda olan işsizlərlə yanaşı, xüsusi karantin rejiminin tətbiq edildiyi müddət ərzində müraciət edərək bu statusu alacaq şəxslərə də şamil olunacaq. Müraciət üçün e-sosial az portalından istifadə etmək, elektron xidmətlər bölməsinə daxil olmaq lazımdır.